Hər vaxtınız xeyir olsun. Bugün çəkiliş yeni mağazamızdan olacaq. Burada çox gözəl büyük seriyalar gətirmişik. Qiymətlər də ki, çox münasib. Hər biri 1 manat. Baxın, Zara modelləri, fərqli formaları və fərqli rəngləri var. Rənglər də qəti şəkildə getmir. Qiymət isə sadəcə 1 manata. Rəngləri modellərin hamısını bir-bir göstərə bilməyəcəm vaxt cəhətdən. Qısa olsun deyə. Və başqa modellərimiz də var sırğalar. Bunların da hər biri 1 manatdır. Qol bağlar. Fərqli formalar da hər biri 1 manata. Ayaq üçün ayaq bantları, bağları daha doğrusu staldır, rəngi getməyən poladdır. Qəti şəkildə rəngi getmir. Qiymət isə sadəcə 1 manata. Və polad qol bağlar, bürclər. Bunlar da 1 manata. Ünvanımız İnşaatçılar metrosunun çıxışı Kapital Bank'ın 6. Ekonomi Store mağazamızdan düz yan yana yerleşir yeni mağazamız. Bloklarımız da 1 manata. Ve indirime düşmüş növbəti məhsulumuz dəstlərdir. Bunların da rəngi getmir. Sırğa, set dəst şəkildə 1 manata. Fərqli rəngləri və fərqli çeşitləri var. Mirvari ilə olan da dəst şəkildə 1 manata. Sonra bu da 1 manata. Bunun bir gözəlliyinə baxın. Qiyməti 1 manat. Yaşıl rəngi də var, qara da var, göy rəngi də var. Bu modeldə 1 manata. Sonra ikili seplər. Bunlar da 1 manata paçka şəklində. Saç aksesuarları paçkası 1 manata. Uşaqlar üçün saç paçkası 1 manat. Bunun da fərqli modelləri var. Sonra sırğa dəstləri 2, 4, 6 dəst. Sırğa sadəcə 1 manata. Gümüşü və qızılı rəngləri var. Bunlar da sırğaların başqa modellərdir. Bir cütü 1 manata. Hər birinin cütü 1 manatdır. Baxın bunun gözəlliyinə. Bunun gümüş rəngi də var. Sonra üzüklər 1 manata. Baxın bunlar polad materialıdır, qaralmayandır. Qiyməti 1 manat. Bunlar da poladdır, rəngi getmir, qiymətləri isə 1 manat.